Ermənistanı vəziyyəti gərginləşdirən əməllərdən çəkinməyə çağırırıq. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yayıb. Nazirliyin Mətbuat Xidməti İdarəsindən daxil olan açıqlamada deyilir. Stat. Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən məlumat verildiyi kimi, mayın 27-dən 28-nə keçən gecə Ermənistan Silahlı Qüvvələri Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqov yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqelərini atəşə məruz qoyublar. Nəticədə hərbi qulluqçumuz əskər Muradov Elxan yaralanıb. Ermənistan tərəfinin son günlərdə Ermənistan-Azərbaycan dövlət sərhəddi boyu törətdiyi təxribatlar, o cümlədən sərhədin Naxçıvan sahəsində Azərbaycanlı əskərin yaralanması bölgədə vəziyyətin gərginləşdirilməsinə xidmət edir. Bölgədə yaşanan bu eskalasiyaya görə məhz Ermənistan cavabdehdi. Ermənistanı təxribat əməllərinə dərhal son qoymağa, sərhədlərin toxunulmazlığına riayət etməyə və bölgədə vəziyyəti gərginləşdirən əməllərdən çəkinməyə çağırırıq. Statın sonu.